Sağolmaz dostlarım, ben Çanan. Yəqin ki, dünən atdığım video ilə bu yer yadınızdadır. İndi biz evimizin üstünü bağlandıq. Əlbəttə, şüşələrimiz də artıq hazırdır. İndi biz buralara, əslində mən bunları ağ eləyə bilərdim. Yəni, bu normaldır, amma ağ rəngi eləyə bilərdim, sarı eləyə bilərdim, amma özüm eləmədim. Bunları qumu pişirib eləyirsiniz. Yəqin ki, bir də bu pisdir ki, boş yerə düşəndə onu qurursunuz və sizə gəlmir. İndi evimizin pəncərələrini də eləsək, çox qəşəng alınacaq. Özüm bunu zidam eləmirəm. Bunlar çünki bloka oxşur və yaxşıdırlar. Əlbəttə ki, deyəsiniz ki, evinin sandığı da elə bir yağ 2 dəqiqə əvvəl elədim. İndi hələ ki pəncərələrimizi elədik. İndi qapımızı eləyəcəyik. Bir dənə yaxşı yer tapmalıyıq. Qırağdan gələn səs qardaşımın səsidir. Əlbəttə ki, bilirsiniz ki, belə blok. Baxın, bunları götürdüm, düzdür. İndi bunu aparıb üçüncə qoyaq. Buradan baxıb görək nələr var. Düz ayağımızın altında kömür və dəmir var. Birinci biz taxta. Ustayım, kardeşimden güzel şeyler yapıyorum Lego'da. Bu tahtanı bunun üstüne koyacağım indi dostlar. Ve bize kapı lazımdı. Bunu buraya koyacağım. Buraya bir tane kapı besimizdi. Elbette ki bilirsiniz ki 3 tane verir. Yani ben bu biraz yaxşıdır. O yavaş yavaş da akşam olur. Özünüz de bilirsiniz ki, evvelki videomda 5 tane yün, 6 tane yün toplamıştık. Yoxsa 7 idi, tam yadımda değil. Yettiydi. Evimizin yakınlığında skeleton var. Hörümçay var 2 tane bir de. Bir de buna çana var 3 tane. İndi biz yataq. Bəli, İndi yataqdır. yatırıq. Dəmir çanı hələ keçməmişik. Yəni madəncilik eləməmişik hələ. Özünüz də bilirsiniz. Bunun biraz işini artıracağım. İndi davam etdi. İndi bizə tahta kazma lazımdır. İndi crafting'e gedək. Ne kraftik? Ha. İki tane kazımı eləyə 2 tane kaçma. Ben de oynuyorum axı seni. Ben oynamam. bilərəm. Bir tane de kılınca eləyəcəm. Gidin çıkışı. İndi üstteki koyacağım bura. Elbette ki taş kazacağım. Sonra taş kazma eləyəcəm. Elbette ki dəmri. Elbette ki buradan da maden atsa bilərəm. Traport eləməyi bilmirəm sadəcə. Traport eləməyə baxacağım. İndi crafting'e bakalım görelim. Böyle olurmuş. Onu da eleyebilirim. Asandıymış. İki tane basmış. Qıraqdan gələn səsə fikir verməyin. Anamın telefonda namaz vaxtıdır. İndi baxın, bu traportdan özümüzə madəni eləyəcəm. Deyirdim ki, at sandığı bunu da qoy, blokları da qoyaq. İndi qapını açdıq. İndi baxın, buranı bizə
Buran kazmasın bize çüreği lazımdı. İstik. Yani içi deyge kazmasın. Bak. Bir tane sibasımızdı. Elbette ki. İndi cedri aşyalarımız bu kadar. Tahtam çıxıydı diyor. Elbette ki bu evi İki mertəbəli də eləyə bilərəm. Biraz pis görünür belə qalın şişə ama olsun. Və yaxud da iki otaqlı eləyə bilərəm. Sonra yatağı tazad, mətbəxli eləyə bilərəm. İndi yaxın ki, yadınızda da balta ilə qıran kimi balta ilə, bununla yox. Bütün ağız qırılır da bunu bilirsiniz. 4 tane tahta üstümüzde lazım. Aha, bize meşale lazımdı. Meşale için gerek torpağı kazar. Yani torpağı kazar diyende çömür lazımdı bize. Elbette çözümüze. Aha, burada çömür var. Biraz bura qazıq. Su çatdıq. Və çatdıq. Əlbəttə ki, mən çox dərinliyə gedəcəm. Qabağıma canavar çıxan kimi evimə əlbəttə bilirsiniz ki, bir yaxşı əvvəlki videomda traport çəkmişdim. Yəni, ora ışınlanacağım ilə. 4 dənə kömürümüz var. Hələ ki, lazım olmayan əşyaları bura qoyuram. Taxta da elə ki lazım deyil. Bunlar qalsın. Kömür də burada olsun ki bilim nə qədədir. İndi qazmağı hələ də davam edirəm. Bütün kömürləri süpürəcəm. Əlbəttə ki elmasla qaxtarmağa da başlayacaq. Sadəcə evimizin düz qabağında eləmişik. Orada da gördüyünüz kimi skeleton var. Hörümçək var. İki dənə donuz var. İki dənə var. İki dənə hörümçək var. Saçdım. Qazım. Qaz. Başqa avarı çox qalınmış. Deməli burada kömür çoxdur. Bizim yeməyimiz də çoxdur. Əslində çox deyəndə 15 dənə yeməyimiz var. 7 dənə qoyun əti, 8 dənə də almamız var ağaclardan düşən. Əlbəttə ki, daş qıracağım nə qədər. Əlbəttə, mən nərdivan eləməyi də bilmirəm. Onu da öyrənəcəm. Çox şey bilmirəm hayatda qalmada. Çünki mən çox vaxt yaratıcıda oynayırdım. Bəli, videomuzu davam edirik. İndi biraz da daş qıracağım. Zəhmət olmasa videoma like atıb abunə olmağı unutmayın. İndi like sayısı 100, bu videoya 100 like gələrsə çox sevinərəm. 100 like. Təzə başlamışam əlbəttə ki, amma özünüz də bilirsiniz, youtuberlar bilər. İndi teleportla evimə ışınlandım. Və hazırdır. Skeleton baxın. Və əlbəttə ki, yadınızda da biz köy tanmışdıq. Evimi də köyün yanında eləmişəm. Burada skeleton var. Qəhrəmanlıq eləməyin zamanı gəldi.
Əlbəttə ki, bulaşı yığdığımın səbəbi daş qılıcı eləməkdir və fırın eləməkdir. Baxın. Görürsünüz bu. Skeleton ardadır. Aha, suz olmuş. Görürsən bu evdə nə var? Bak şey evime gidiyorum. Düştüm evime. Şimdi buranı kazma sebebimi soruşuz. Şimdi bakın baltamı götürüp. Buranı kıracağım. Ve sonra. Şimdi de. Fırınımızı da eləyək. Fırın. Ne oldu? Fırınımız da hazırdır. Fırınımızı bırak koyacağım. İçine kömürümüzü koyaq. Sandığa da bıçaqdanı koyaq. İndi kazmalarımızı koyaq. Kazmalarımız çoxdur. Daşımızı da qoyaq, sonra daş qırıq eləyəcəm. İndi baxın. Buranı mən qazacağım, belə qazacağım. Bu daşa kimi. Sonra İndi bax, mənim raportlarım var idi. Öz-özünə yadındadır. 2 dənə. Bir tanesini bura koyacağım. Çünkü madem artık buradan gideceğim. Mesela bakın. Teleportun altından gideceğim. Buranı kazacağım. Gördüğünüz gibi teleportuna evimi bu teleportu bunu bağlayacağım. Yine 12. dakikası yavaş yavaş da